Geçek yakin gir azdı. Gir azdı. Seçir, seçir. Ha, indi gel biraz su töküm elbe. İndi o xala. İndi ora sıx elinden gölleri töküləcək elinden. Bax, oranı çək İbrahim. Çəkilir, çəkir. Üzvə xanımın elinden tökülən çirklərə baxın. Yağ çözümüzün məharəti. Gördünüz xanımlar və bəylər. Baxın. Bu o deməkdir ki, Ülviyə xanım əlləri çirkli deyil. Bu deməkdir ki, Ülviyə xanım hər zaman kimyasal istifadə